Xəzər rayon məhkəməsi 4 il bundan əvvəl dünyasını dəyişmiş Əmirov Əhməd Ağa Əmir Hüseyn oğlunu məhkəməyə çağırıb. Bu barədə mərhumun oğlu Vüqar Əmirov məlumat verib. Onun sözlərinə görə özünü Yaqub kimi təqdim edən məhkəmə icraçısı anasına zəng vuraraq tələb edib ki, həyat yoldaşı ilə məhkəməyə gəlsin. Anama deyib ki, ərinizin borcu var, gəlib ödəsin. Hansı ki, o borc atam yataqdaykən ödənilib. Məhkəmənin qərarı ilə pensiyasından tutulub. Mən anlaya bilmirəm, ödənilməsəydi belə bu 4 ildə haradaydılar, indi zəng vururlar. Anam şəkər xəstəsidir. O zəngdən sonra halı pisləşib. Atam həmin o söz gedən məbləği iş yoldaşı Hacı Tofiq Zeynalov adlı şəxsdən borc almışdı. Atam qəfildən insult keçirdi və 6 il yataq xəstəsi oldu. Müalicəsinin pulunu çatdıra bilmədiyimizdən borcu ödəyə bilmirdik. Həmin o Hacı Tofiq atamın vəziyyətini görsə də borcunu geri istədi. Qaytara bilmədiyimizi görüb məhkəməyə verdi. Xəzər rayon məhkəməsinin çıxardığı hökmə əsasən həmin 300 manat atamın təqaüdündən tutulub Hacı Tofiqə verildi. İndi icra məmuru zəng edib deyir ki, o iş bizdə açıq qalıb. Axı bu necə ola bilər? Statın sonu.